Salam, bugün mən sizlərə xiyarın duza qoyulmasını göstərəcəm. Burada məndə orta boy xiyarlardır, mən onların hamısını yumuşam. Sarımsaq təmizləmişəm, duzdur, dənəvər istiyotdur, lavrovo listi, yəni dəfnə yarpağı, xren yarpağıdır və şüyüd toxumlarıdır. Bankaları təmiz yumuşam, sterilizə eləmişəm. Və sarımsaqlar məndə çox iri olduğuna görə onları belə xırda hissələrə ayırıram. Belə sarımsaqlar öz dadını daha yaxşı verir, yəni bu duzlu xiyara. Siz sarımsaqları bütöv şəkildə də əlavə eləyə bilərsiniz. Dəfnə yarpağı əlavə eləyirəm bankalara. 2 və ya 3 ədəd qoya bilərsiniz, zövqə bağlıdır. Xren yarpağından bir hissə hər bankaya ayırıb qoyuram. Həm zoğlarından, həm də yarpaqlı hissəsindən bu xiyarları bərk saxlamağa yardımcı olan bir bitkidir. Bu məndə yayda qurudub saxladığım vişnə yarpaqlarıdır. Ondan da hər bankaya 2-3 dənə əlavə eləyirəm. Dənəvər istiyotları əlavə eləyirəm. Və burada məndə duş üstü perit, o da var. Mən digər videolarımda bu haqda demişəm. Bütün marketlərdə satılır, ondan da əlavə eləmişəm. Və şüyüd toxumlarını kəsib bankalara belə doldururam. Xiyarların uç hissəsini kəsirəm. Belə etsəz, xiyarlar daha yaxşı marinə olunar. Yəni, bu duzu və digər ədvaları özünə daha yaxşı hopdurar. Yəni, onun dadını, tamını daha yaxşı özündə hopdurmaq üçün xiyarların uç hissələrini kəsirik və çox kip şəkildə belə balonlara yığıram mən. Hər balona 2 hissə belə kəsilmiş balqar biberi əlavə eləyirəm. Bu da xiyarlara xüsusi bir dad verir. Və bir lay xiyarı balona yığdıqdan sonra aralarına yenə də sarımsaq, şüyüd və digər ədvalardan yığıram. Bu xiyar mənim hazırladığım qaydada əgər siz hazırlasaz, həm dadlı alınır, həm də xırçıltılı qalır, əsla yumşalmır. Bax, belə kip doldururam bankaları. Yəni, bunlar məndə 3 litrlik balonlardır. Üzərindən də yenə zövqə uyğun ədvalardan belə yığa bilərsiniz boş hissələrə və üstdən yenə də mən şüyüd yarpaqları yığıram. Toxumlanmış, yəni şüyüddür bu. Balonlara bax, belə ki, bütün ərzaqları yığdıqdan sonra qaynanmış suya 2,5 dolu olmayan qaşıq İri duz əlavə eləyirik. Yəni, xırda duzdan, yodlaşdırılmış duzdan qətiyyən istifadə eləməyin. Qarışdırıram ki, duz tam ərisin suda. Duz tam əriyəndən sonra bir qaşıq dolu olmayan şəkər tozu əlavə eləyirəm və yenə də əriyənə qədər qarışdırıram və bu marinadı balonlara əlavə eləyirəm. Siz əgər marinadın, yəni bu tuza qoyulmuş xiyarın tez gəlməsini istəyirsinizsə, qaynar su əlavə eləyin. Yox, əgər 3 gündən, 4 gündən sonra hazır olmasını istəyirsinizsə,
soyuq su əlavə edin xiyarların üzərinə. 3 gündən sonra bu xiyarlar artıq hazırdır, xırçıltılı, çox ləzzətli. Yeməklərinizin yanında sizə yanı zövq edəcək çox dadlı bir xiyar növüdür bu. Hazırlayınmış olsun.